Sağlamlıq turizmi dünyada geniş yayılmış, ən tez inkişaf edən və turizmin əsas qollarından biridir. Ölkəmizin tibbi turizmin inkişafı üçün zəngin təbii resursları var. Azərbaycana da əcnəbilər tibbi turizmdən faydalanmaq üçün gəlir. Sağlamlıq turizmindən danışarkən Kəlbəcərdə və Qalaltındakı mineral suyu xam neftdən müalicəvi istifadəyə görə dünyada məşhur olan Naftalon neftini, Naxçıvandakı Duz dağı və başqa müalicəvi əhəmiyyəti olan məkanları qeyd edə bilərik. Sağlamlıq turizminin inkişafı və ölkəmizə turist axınını genişləndirmək üçün Dövlət Turizm Agentliyi yeni strategiya hazırlamağa başlayıb. Agentliyin şöbə müdiri Elgün Cavadovun sözlərinə görə 2021-ci ildə hazırlanmış sağlamlıq turizminə dair sənədlərin təhlili və yeniləməsi yolu ilə işğaldan azad edilmiş ərazilərin xüsusilə də Kəlbəcər və Şuşa şəhərlərinin sağlamlıq turizm resurslarının diaqnostikası aparılacaq. Unikal turizm resursları ilə hesab olunan Naftalon neftimiz var və həmin bu istiqamətdə də bu neftin imkanlarının artırılması, həm də onun gələcəkdə deməli əvvəlki şöhrətinin geri qaytarılması və Naftalon neftindən istifadə edən turistlərin sayının çoxaldılması istiqamətində də konkret addımlar planlaşdırılır. Ümumiyyətlə isə deməli, işğaldan azad olunmuş ərazilərdə mövcud olan termal mineral blokların da maksimum dərəcədə turizmə qazandırılması üçün layihələr planlaşdırılır. Turizm eksperti Nizami Həsənov isə real açıqlamasında dedi ki, Azərbaycanın sağlamlıq turizm imkanları üçün münbit infrastruktur mövcuddur. Həmçinin Qarabağ ərazisində sağlamlıq turizminin inkişaf etdirilməsi, yeni marşrutların şaxələndirilməsi turist axınının güclənməsinə töhfə verəcək. İlk növbədə bunu böyük bir fəxarət hissilə biz bunu qeyd edə bilərik ki, gözəl Kəlbəcərimizin gözəl isti suyu, hal-hazırda da dövlətimiz orada işlər aparır, sürətli işlər gedir, infrastrukturun yaradılması ilə bağlı, yəni hələ Sovetlər Birliyindən Kəlbəcərin isti suyu hər zaman çox məşhur, çox populyar və çox gözəl bir sanatoriyaları ilə seçilibdir. İnşallah yaxın gələcəkdə biz həmin infrastrukturu turistlərə, digər əcnəbi qonaqlara təqdim edə biləcəyik. Qeyd edək ki, tibbi turizmin inkişafı üçün bu sahədə uğurlu beynəlxalq təcrübə öyrəniləcək. Beləliklə, turizmin digər sahələri kimi sağlamlıq turizmini yüksəltmək üçün Qarabağda daxil olmaqla ölkəmizin əlverişli imkanlarından tezliklə faydalana biləcəyik.